Aslan vatanlar, değerli dostlar. Dünen bizim efirde Mətləb müəllim, buradan salam edirəm. Mətləb müəllim bu Sahil Baba evindən sosial təminat problemlərinə bağlı danışandan sonra bizim bir Samuqdan qardaşımız mənə bir video attı. Mən hamınızdan üzr istəyirəm. Mən bilirəm ki, eləncə kadrları görəndə çox adamın əsəbləri dözmü, qanı qaralar, amma məcburam bunu mən sizə təqdim edəyəm. Adı nədir qardaşımızın? Amanov. İcazənizlə bir dəqiqə. Onun adı nədir qardaşın? Deməli, bunları mən mütləq çatdırmalıyam sizə. Samuq rayonundan Amanov Vahid Əmənullu oğlu dostlar. Baxın görün nə vəziyyətdədir. Diqqətlə xahiş edirəm, hamınız baxın, bu adamın vəziyyətini özünüz görün. Birinci Qarabağ müharibəsinin əlilidir, Samuq rayonundandır, Amanov Vahid Əmənullu oğlu. Mən yenə də hamınızın əfvinə sığınaraq üzr istəyirəm, bunları mən mütləq sizə təqdim etməliyəm bu şəkilləri, başqa yolu yoxdur. Burada bəzən şəkillər var. Bu şəkilləri mən sizə göstərməliyəm ki, bu adamın sağlamlıq durumu nə vəziyyətdədir. Sonra təəssüf ki, baxın görün dostlar, adam birinci Qarabağ müharibəsində ayağının birini bu qədər itiribdir. Əmək qabiliyyəti yoxdur. Kənar kömək olmadan qalxıb otura bilmir. Mütləq kömək lazımdır. Ayağı da, mən çox üzr istəyirəm burada, çox dəhşətli yaralar da vardı. Mən o yaraları sizə burada göstərə bilmərəm. YouTube-un qaydalarına görə ziyandır. Amma adam görürsün dostlar, yaxınla, mənim qardaşım Əbdül də o vaxtı birinci Qarabağ müharibəsində sədrək döyüşündə yaralanmışdı, miltəpəsi uğrunda döyüşlərdə. O daha ağır vəziyyətdədir, pulamiyot. Soldan gidip sağdan çıxıb 910-cu fəqərəsində axıtmışdı, adam otura bilmirdi. O 24 il yataqda qaldı. Yataq yarasının nə demək oldu onu? Onu yalnız yaşayanlar bilir, bir də həkimlər bilir. Burada da qardaşımız görürsünüz ki, kənar kömək olmadan hərəkət edə bilmir. Girirlər, deməli, qoluna qaldırırlar, oturdurlar, aparırlar, övlətləridir. Yəni, qohumlarıdır kimsə, faktik olaraq əgər yanında adam olmayacaqsa, yəni qohumu, qardaşı, övladı, kömək, yəni xidmətçi olmayacaqsa adam, elə oturduğu da qalıb acından ölməlidir. İndi soruşuram sizdən, vətən uğrunda canını qoyan, sağlamlığını itirən bu adama, əslən vətənlər, pensiya düşür-düşmür. Siz də fikirləşirsiniz. Bu hələ ən yüngülü də ha. Bu Vahid Əmənov deyilən qardaşımız, Samuq rayonundandır. Bu hələ ən yüngülüdür bu vəziyyətdədir. Əslən vətənlər. Bu adam ən yüngülüdür. Elə qardaşlarımız var ki, ümumiyyətlə, məsələn, ya ayağının ikisi də yoxdur, ya bir də yoxdur, ya dizindən kəsilib atırıbdır. Bu vəziyyətdədir. Adamın pensiyasını kəsiblər və həyatsız arasında utanmadan da deyirlər ki, biz pensiya fonduna qənaət eləmişik. Yəni, insanların ehtiyacı olan pulları, insanlara bizim qarzlara ayrılan pulları verməmişik. Qənaət edib göndərmişdir ki, Mehriban Əliyevanın qızları Farbüz Xarın murda həyatlarına sərf eləsinlər. Bu da reallıq budur, dostlar. Çox təəssüf ki, xalq hələ də fərqində deyil. Milləti qırırlar, öldürürlər. Və bu adam kimdir, dostlar? Bu adam vaxtı ilə Heydər Əliyev tərəfindən yaxınları mənə dediyinə görə evlə təmin olunub, sağlamlığını itirdiyinə görə. Nə bilim, xüsusi
maşın desin verilib, nə bilim, nə olub. Hər cür şəraitin yaradıblar. Birdən-birə 3-4 ay bundan qabaq pensiyasını kəsiblər. Və minlərlə Azərbaycanda bu vəziyyətdə olan həqiqi əlillər var ki, pensiyadan kəsiblər. Niyə? Çünki özləri bundan əvvəl müharibə özü görməyənlərə medal, orden paylayıblar. Ya müharibə özü görməyən adamlara general rütbəsi veriblər. Misal üçün efirdə gördüyünüz bir yaramaz adam kimi, Əbülfət Rzayev.